AB və MD düz xəttləri perpendikulyardır. A və B nöqtələrindən M xəttinə qədər olan məsafələr uyğun olaraq 16 və 20 santimetrdir. AB parçasının orta nöqtəsindən M düz xəttinə qədər olan məsafə nə qədərdir? Burada 2 halə baxacağıq. Əvvəlcə A və B-nin M düz xəttindən müxtəlif tərəflərdə olduğu hala baxsaq. Məsələn bu M düz xətti olarsa və ona perpendikulyar olan bir A B düz xatı çekeyim. Bu A nöqtəsi, bu da B nöqtəsi olsun. E, Kesişme kəsişmə bir K desək, AK mesafesi 16, BK mesafesi 20 cm olarsa, AB parçasının ümumi uzunluğu 36 cm teşkil eder. Ve bunun da orta nöqtəsi, yəni orta nöqtəsini bir M nöqtəsi ilə qeyd edək. AM məsafəsi və bərabər olar MB-yə. O da bərabərdir 18 sm verir bizə. 36-nın yarısı. Və baxırıq ki, əgər A M-dən B-yə 18 sm-dirsə, axı ümumi məsafə 20 idi burada. Deməli bu hissə olacaq 2 sm. Yəni AB parçasının orta nöqtəsinin M-dən uzaqlığı 2 sm. Bu birinci hal. İlk halda 2 sm aldıq. İkinci halda isə M düz xəttdir və ona paralel pincikulyar olan bir dənə AB düz xətti çəkək, lakin A və B nöqtələrinin M düz xəttindən e, eyni tərəfdə yerləşdiyini götürərək nəzərə alaraq. Bu hala baxaq. A-dan e, kəçmə nöqtəsini K ilə ifadə edirəm. A-dan K-ya qədər olan məsafə 16, B-dən K-ya qədər olan məsafə 20 olarsa, bu zaman AB məsafə parçasının özü 4 sm təşkil edir. Yəni 20 - 16 Bu olar 4 santimetr. Və AB parçasının orta nöqtəsi 4-ün yarısı, yəni 2 santimetr təşkil edəcəkdir. 2 santimetrdirsə, əgər biz B-dən K-ya qədər 20 santimetr götürürük və buradan da bu 2 santimetri çıxsaq, deməli Burada da M nöqtəsi qeyd edirəm. MK məsafəsi 20 - 2 və ya 16 + 2, yəni cəmi 18 sm məsafə təşkil edəcəkdir. Biləcəksiniz ki, hər iki halda biz cavabı tapdıq. 2 və 18 sm. Deməli, doğru cavabımız budur.